Takvalı olmağınıza çağırma. Ve biz mübarek bir ay Ramazan ayını tutardık. Ve bu ay en büyük terbiyeydi mümin için. Biz dedik kim bu aydan faydalandı? O adam ki artık ders aldı, değişildi. İnsan özü hissiliyor. Değişilir yoksa ne kavakçı kimidir? Kim değişilirse demeli faydalanır. Mövzularımız yine devam edir. Çünkü mövzu hemşe ele olmalıdır ki münasip olsun. Çoxsu bu məsələdə xəta eləyir. Dövlətdə insan bilməlidir necə danışır. Nədən danışır? Kiminlə necə? Məsələn, Ramazan ayında münasib idi Ramazandan. Münasib idi. Lakin elə ki, Ramazan qutardı. Baxmalar, mövzu nədəndir? Nədən danışmaq lazımdır? Bizim nəyə çox ehtiyacımız var? Bəlkə yoxdur ki, ən birinci ehtiyacımız bizim birinci özümüzə aiddir. Öz daxilimizi, öz daxilimizlə cihad etmək, təmizləmək və sonra dəvət eləmək. Və xüsusən indiki zamanıda və görürsünüz cürbəcür ölkələrin cürbəcür yolları, təriqətləri nəsrani xristiyanlar kimi dəvət edirlər və artıq minlərlə coğrafi müsəlmanlardan özlərinə elə bir silsililər ki, ki, müsəlman idilər. Dönüblər heç başları çıxmayan, bilməyən bir dinə, batıl dinə. Və başqa həmçinin. Ona görə onları dəvət etmək, insanları dəvət etmək lazımdır ki, o cür batıl şeylərə inanmasınlar. Və bizim mövzumuz dəvətdir. Bu mövzu, elə mövzu olur ki, heç vaxt yönəlməz. Və ümumiyyətlə, mövzu, şəriyyətdə belədir ki, mövzular körənməz. Həmişə təzədir, öz qüvvəsindədir. Və nə üçün məhz bu mövzu yenə? Çünki şək yoxdur ki, qəlbləri yaralar deyəcək yenə təkrar. Təkrardır, yada salmaqdır. Allah subhanətə buyurur, Fəzəkkir, fəinnə zikrə tənfəl müminin, təkrarla. Təkrarlamaq müminə fayda verər, müminə. Amma adam ki, mümin yani, təkrardan faydalanmır, o qəlbinə müraciət eləsin, xəstədir daxilə. Ona görə, necə bilirsiniz, bu əməl, dəvət əməli, hər bir müsəlmana vacibdir. Hətta Allah subhanətə alə Qur'an-ı Kerimdə dəvət edən dəvəti ən xeyirli şey adlandırır, əməl. Necə ki, dəvət edən insanı danışının ən xeyirli danışı sayır. Allah subhanətə alə bu buyurur ki, لا خيرə fi kəfiri min necvahum illə mən amara bi sadaqatin o ma'rufin o islahin beynən nəs. Hələ əyə. Nisa suresi 114. aya. Allah subhanahu bu ayada buyurur ki la hayra fi kathirin min necvahum. Onlar ki gizli danışırlar. Gizli danışırlar. Onların söhbətində çoxsu xeyir yoxdur. Xeyirli deyil. Xeyirli o sözlərdir ki mən əmara kim açıq ayran danışır, dəvət eləyər bir sadaqa, sədəqə verməyi o məruf, yaxşı işləri O, islahın beynən nəz, insanlar arasında islah etməyə danışa, dəvət edər. Ən xeyirli söz o sözdür. Və həmçinin Allah-u Teala başqa ayada dəvət edən sözünü ən yaxşı söz adlandırır. Ən gözəl söz. Allah subhanətə buyurur, xütbə vaxtı danışmaq olmaz. Xüsusən qadınlara aiddir. Əgər belə getsə, biz artıq qadınları qadağan izin, məsli gəlməyik. Allah subhanətə alə başqa ayda buyurur. وَمَنْ أَحْسَنَ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللّٰهِ وَعَمِلَ صَالِحًا وَقَالَ اِنَّنِ مِنَ الْمُسْلِمِينَ Fussilə suresi 33. ayə, 33. ayə. Allah subhanətə alə bu ayda buyurur.
وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَى. Məyər Allah-u Teala yoluna dəvət edən, əməli salih görən, salih əməl görən və deyən ki, mən müsəlman, onun sözündən gözəl sözlər mi? Cavab yox. Onun sözündən gözəl söz yoxdur. O adam ki, dəvət edir, dəvət nəyə? Batilə yox. Dəvət haqqa, Quran sünnəyə. Dəvət edir və yaxşı əməl sahibidir və deyir ki, mən müsəlmanam. Bu sözdən gözəl sözlər yoxdur. Həmçinin Allah-u Teala başqa ayədə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur. Rasul sallallahu aleyhi ve sellem buyurur ki, Allah-u Teala Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Qul hədiyi səbili. Diginən ki, sən diginən bunu dinəsən. Qul hədiyi səbili. Budur mənim yolum. Aduhu ilallahi alə basira. Mən bu yola gözəsi, yəni elmlə dəvət edirəm. Ənə, mən və mənə tabi olanlar. Kim Rasul sallallahu aleyhi ve sellem tabidir, gerək dəvət edir özlə elmlə. Rasul sallallahu aleyhi ve sellem yolu budur. Dəvət elmlə. Ənə və mən ittəbəni. Və subhanallahi və mə ənə minəl müşrikin. Yusuf surəsi 108-ci ayə. Allah subhanahu aleyhi ve sellem bu ayədə buyurur ki, digirən ki, ya Muhammed sallallahu aleyhi ve sellem, digirən ki, budur düz yol, mən bu yola dəvət edirəm. Mən və mənim arxasımca gələnlər, mənə tabi olanlar, elmlə və mən müşrik deyiləm, şirk edənlərdən deyiləm. Və Allah subhanahu aleyhi ve sellem deyir, digirən budur mənim yolum. Yol bir dənə mühtəram qardaşlar. Dində Allahın yolu birdir. Seyyid Qutubun yoludur. Yox. Və ya Həsənül Banna və ya Mavdudi. İxval müslimlərin yoludur. O yolu dəvət edəməsin. Ya Allahın yoluna dəvət edəməsin. Və ya hansısa hizblərə batil. O adam gedər o söhbətə ki, Qur'an ona kifayət deyil və ya sünnə. Qur'an sünnə kifayətdir. Həm də bir eşidəndə, mən həşidəndim mi? Eşidəndə, filan kez, öyrən onun birinci əqidəsi nədir? Əqidəsi nədir? Çünki bu elm, kimdən ki götürürsən, dininizdir. Ona görə baxın kimdən dininizi götürürsünüz. Ona görə gəl, bax o şəxsə, döndəriblər, eləyiblər, böyük bir adam və adamlar, nəsəsi, öyrən, ehtiqad, ehtiqad, birinci ehtiqadını öyrən insanın, nə ehtiqad dolu? Oxu kitablarım, adamlar deyir, ha, bir dənə kitabını oxumusan, nə bilirsən? Öyrən kitabın, bax, şəxsin əqidəsi nədir? Öyrənsən, görəcəksən, xarab. Əqidə xarabdır. Çünki alim deyil. Ədəbiyyatçıdır. Ədəbiyyatçı girib, elə məsələyə ki, o məsələ alimlər girir. Onu ya körüyüb. Körüyüb. Çox təəssüf ki, bu cür məsələlərə uyanlar nə dindən xəbərləri var, nə də dünyadan. İnsan bir dənə dinlə kifayətlənməməlidir. Dünya da öyrənməlisən. Öyrən. Müsəlman ölkələrini öyrən. Müsəlman ölkələrə xəta nələ oldu, nə üçün belə oldu. Öyrən, o xətanı sən təkrarlama. Amma o sən deyənləri biz biləndə sənə bəlkə namaz qılmırdın. Öyrən. Demirəm, qulaq asma. As, öyrən, şəxsin əqidəsini öyrən. Əməlin. Və sonra əməllə. Və bilənlərdən soruş. Uyma hər şeytanlara, hər şeytana. Dəvət gəlir Allahın yolunu olmalıdır. Hansısa hizbin və ya filan kəsin yolunu yox. Həmçinin mühtərəm qardaşlar, Allah subhanahu taala başqa ayda buyurur ki, bizim ümmət məhz bu əməli görə xeyirli ümmət sayılıb. Allah subhanahu taala buyurur ki, kuntum xeyrə ümmətin uxricət linnəs. Təmuruna bil məruf və tənhəmuna anil münkar. Ələ əyə. Allah subhanahu taala buyurur buyurur ki, siz ən xeyirli ümmət oldunuz, ən yaxşı. Nə üçün?
تأمرون بالمعروف وتنهون عن المنكر. Çünki siz insanları yaxşı şeyə çağırıb, pis şeylərini çəkindirirsiniz. Ona görə, ümmət bu əməldən xeyir tapıb, xeyirli olub. Həmçinin möhtərəm qardaşlar, bu yolu öyrənmək üçün şək yoxdur ki, insan gəlir oxuya. İnsan gəlir peyğəmbərləri öyrənə. Peyğəmbərlər necə bilirsiniz, elə-belə yerə gəlməyiblər. Gəliblər ki, Allahın izni ilə onlara tabi olsunlar. Allah Subhanahu taala buyurur ki, başqa ayədə: "Və mə ərsəlnə min rəsulin illə liyuta'a biiznillah." Nisa surəsi 64-cü ayə. Allah Subhanahu taala bu ayədə buyurur ki, biz peyğəmbərləri yolluyuruq ki, Allahın izni ilə onlara tabi olsun cemaat. Deməli peyğəmbər gəlir ona tabi olmaq üçün. Və Allahın izni ilə. Peyğəmbər seçilir Allahın izni ilə və seçiləndə də sübut olur peyğəmbərliyinə ən birinci kitab. Kitab. Elə bir peyğəmbər olmur ki, onun kitabı olmayıb. Heç olmasa səhifəsi Allah tərəfindən gələn. Amma bizim dırnaq arası peyğəmbərlərimiz çıxarsalar da şeytandan çıxardılar indi, şeytandan gəlir. Çünki Muhammed sallallahu aleyhi ve sellem axırıncı necə Quran deyir. Ona görə peyğəmbər axırıncıya tabi olma lazımdır. Bana tabi olmaq üçün gəlir öyrənəsən. Onu necə dəvət edib, xüsusən dəvətində də həmçinin. O demək olur ki, sən namazında tabi ol, dəvətində keç başqa müasir şəxslərin birində tabi ol. Hələ də peyğəmbərliyə tabiçilik köhnəlmir, daima təzədir. Ona görə, bax peyğəmbərlərin dəvətinə, nəyə dəvət ediblər? Hamısı deyib, hamısı. Hamısı deyib ki, Ubudullah, mə ləkum min ilahin qeyru. Ey insanlar, Allahı ibadət edin. Çünki Allahdan başqa ilah, məbud, ibadət ediləcək məbud yoxdur. Hamı ən birinci bu məsələyə toxunublar cəmiyyətdə. Hamı bu məsələyə toxunublar. Onun birinci insanlar, gəlir ibadət etsinlər. Necə lazımdır? Eytiqarla, daxilən, həm eytiqarla düz olmalı, həm zahirən. Dəvət bu cür olmalıdır. Həmçinə öyrən, bax peyğəmbərlərin dəvəti necə idi? Bunu deyən kimi, mülayim, şiddətli olmazlar, şişitməzlər bir şeyi, düz danışan, sadiq, burada bir söz deyib, başqa yerdə başqa söz demək, münafiqlik sifətlərindən uzaq idilər. Bunlar hamısı dəvət edən insanda olmalıdır. Çünki kim deyirsə, mən peyğəmbərin yolla gedirəm, bu sifətə nail olmasam. Bu həmçinin elm, təvazükarlıq, bunlar hamısı dəvət edən insanda olmalıdır. Nə çox xətalar olur dəvətdə? Bax, bu sifətlər yoxdur. Bu sifətlər olmamağına görə, dəvət alınmır bəzilərdə. Və alınmayacaq. Rasul Salasən buyurur ki, Allah təala buyurur, Peyğəmbər sallallahu əleyhi və səlləmə, əgər sən şiddətli olsaydın, şiddətli qəlbli, qəliz qəlbli, sənin ətrafındakilər, yəni sahabələr, hamısı səndən qaçardı. Lakin mülayim idi, təvazükar, sadiq, Allahdan qorxan, elm öyrənib öyrədən, bu idi Rasul sallallahu əleyhi və səlləmə. Ona görə heç kəs qaçmadı. Onu görən gəlirdi yana. Danışmasaydı, üzünə baxan, deyir ki, yox, bu insan yalan danışa bilməz. Yalan danışan insan oxşamır. Üzündə var idi o. Ona görə möhtərəm qardaşlar, nəinki bizim peyğəmbər, həmçinin başqa peyğəmbərləri gərək oxuyasan. Qur'an-ı Kərim bizə o peyğəmbərlərdən xəbər verir. Və biz peyğəmbərlər silsiləsini davam edirik. Və biz həmişə inşallah çalışacaq mövzularımızda peyğəmbərlərin həyatlarına da toxunaq. Nəinki bizim peyğəmbərə fəqət. Çünki başqa peyğəmbərlərin həyatlarında da ibrətlər var. Ona görə Qur'an-ı Kərimdə çəkilib adları. Və mövzumuz da bu gün Yusuf əleyhissalamdandır. Yusuf. Yusuf ibn Yaqub, ibn İshaq, ibn İbrahim. Yaqubun oğlu Yusuf.
Bu şahs Yusuf aleyhisselam öyle peygamberdi ki başka peygamberlerden müəyyən xüsusiyyətləri var idi. Ən birinci, Qur'an-ı Kerim'de bir sure ancaq ondan danışır. Heç bir peygamberdə öyle şey yoxdur. Başka peygamberlerin hayatına fikir verirseniz, hamısı kırık kırıqdır. Yani bir surede kesilir, hayatından bir işareler gelir, sonra kesilir, başka mevzular kesilir, sonra o bir surede yine gelir hemen mevzuya. Bir tane Yusuf Aleyhisselam'la. Yusuf Aleyhisselam bir kamil surede evvelinden ta uşağılığından ahırına sen bahsedin ondan. Özü de üç defa Kur'an'da zikir olunur. Üç defa. Ne sahibi göre? O sahibi göre ki, ama açık aydın bundan bütün haber gelir surede. Birinci Yusuf suresinde baştan ayrı. İkinci de müəyyən surelerde de iki defa fakat adı qeyd edilir olunur. Böyle şerh olunur. Çünkü Yusuf suresinde şerh olunur her şey ondan ayrı. Ve hakikaten Allah subhanahu teala bu sureye başlayanda buyurur ki لَقَدْ كَانَ ف۪ي يُوسُفَ وَأَخَوَاتِهِ آيَاتٌ لِسَّائِلِينَ لَقَدْ كَانَ ف۪ي يُوسُفَ وَإِخْوَاتِهِ آيَاتٌ لِسَّائِلِينَ Demek Yusuf Aleyhisselam'da ve onun kardeşleri var da sual verenler için, yani bunu bilmeyi isteyenler için çoklu ibretler vardır. Kur'an-ı Kerim bunu değil. Hiç o ibretlere bakmışsan, yoksa bir daha surenin 3-4 daha ayasını tutup geysen. Birinci bak orası surelere de. Birinci ahlak güzel, ahlak. Ne danışma var, ne yok. Allah subhanahu aleyhi diyor Yusuf suresinde Yusuf'in ve onun kardeşleri olan hadisede bunu bilmeyi isteyenler için çoklu ibretler var. Yani dersler. Bu surenin evvelindedir. Ve surenin ahirinde buyurur ki لَقَدْ كَانَ فِي قَصَصِهِمْ عِبْرَةٌ لِأُولُ الْأَلْبَابِ Peygamberlerin kıssalarında, yani hadiselerinde, hayatlarında, haberlerde, peygamberler haberlerinde ağır sahipleri için çoklu ibretler var. Yusuf suresi ahirinde ayrıldı. O ibretlerden ders alma lazımdır. Kur'an onlara hele böyle zikir etmeyip, zikir edip ki okuyak, ibret alak. Ve Yusuf Aleyhisselam doğrudan da o sure onun hayatını bütün cemedi burada. Gösterilir hayır, şer, gösterilir sadıklığı, düz danışma, yalan. Gösterilir yakşı, pis. Gösterilir hemsinin, yerin, göğün, herden yakşı olması. Herden pis olması. Sen görsen herden yağış yağır, herden pis, yağış yağmur. Hemsinin hayati meselelere toxunub bu sure. Gösterip atanın münasibet, atanı sevmeyi necə. Hatta kardeşden fitne olabilir, gösterip. Hemsinin gösterip fitnelerin, növlerin, bir neçə növün toxunub. Hemsinin gösterilir belalar, insan cürbüzü belalara düşe bilər. Necə Yusuf Aleyhisselam. Birinci, necə belaya düşdü? Evden uzaklaştırdılar onu. Yalanla. Düşdü qürbətə. Allah Teala onu qürbətlə, qəribliklə yani. Başka ölkəyə gedməklə, tək qalmaqla. O cür imtihanı çekdi. Lakin bununla kifayətləndi imtihan yox. Hemsinin qul oldu. O cür imtihanı çekti Peygamberi, Yusuf Aleyhisselam'ı. Hemsini türmene, zindanla imtihanı çekti. Hemsini sabırla. Yusuf Aleyhisselam misaldır sabırda, misal. Ve bu hamısı onun için xeyir oldu. İnşallah surenin ahirinde göstereceğim onu. Ve Kur'an ümumiyyətlə mühtəram kardeşler, fikir versiniz Kur'an-ı Kerim'e. Her şeyi cəm edib özündə. Yaxşını da pisi də. Yaxşını cəm edib ki, bu əməlləri görəsən. Pisliyi də cəm edib.
Pişti desem edip ki okuyup görürsen ve o amel etmiyorsan. Ona sana fikir versen mesela, o vakit Adem Aleyhisselam'ın uşaklarından danışır. O vakit kardeşler arasında ihtilaf düşür ikisini. Biri diyor ki, ben seni öldüreceğim. Adem Aleyhisselam öz Allah'ındandır, sebefkede. Değil, ben seni öldüreceğim. Elimi uzatıp seni öldüreceğim. O birisi ne diyor? Diyor, vallahi eğer sen bana elimi uzatsan da ben sana elimi uzatmayacağım. Sen beni öldürsen de ben seni öldürmene. Ben Allah'tan korkuram. Alemlerin Rabbi olan Allah'tan. Fikri, ölüm isteyenle yaşamak isteyen bir etti. Gösterdi nezeliğin, pisliğin, yaşılığın. Ve böyle, Kur'an-ı Kerim, başa düşen, orada böyle ibretler var insan için, ahlak, medeniyet. Hemşinin mühtemelen kardeşler, bu sure, Yusuf suresi bugün inşallah girişti bu sureye. Bu Yusuf Aleyhisselam'ın hayatına. İnşallah biz hutbeler esnasında her zaman bu sureye kayacağız da bu peygamberin hayatına. Çünkü oradan da garibe de hayatı. Ve yanıma gelir biz de Medine'de o anda okuyanda bir şeyh hutbe veren imamçının imamı bu Yusuf Aleyhisselam'la danışırdı daima. Ve 5 yıl danıştı bu sureden. Bunun hayatından. 5 yıl hutbe verdi. Ben soru kurtarmadı hala. Yani demek istiyorum, sure böyle azimetlidir. Ve hakikaten de hayatı da garibedir. Bizim için Müslümanlar sonunda ibret var. Ve bu sure, nasıl biliyorsunuz, Mekke suresidir. Mekke. Özde Hud suresinden sonra nazil olur. Hud suresinden sonra nazil olur. Hele Kur'an'da da tertibde de beledir. Hud suresi sonra Yusuf. Eğer Hud suresine fikir verseniz, orada da hadiseler okşuyor Yusuf Aleyhisselam'a, hadiselerine. Yani imtihana çekilmeyi, düşmanlar. Lakin Hud Aleyhisselam'ın suresinde uzak düşmanların söhbetinden gelir. Kırak düşmanlar necə əzab verirdiler, əziyet verirdiler, çetinliği yaratırdılar. Ama Yusuf suresinde yakın adamların necə əziyet verilmeyenlerinden danışır. Yakın adamların. Ve bu sure nazil olanda ne səbəbi ilə nazil olur? Xüsusən Hud suresiyle Yusuf suresi bir təsəlli kimi bizim Peygamber sallallahu aleyhi ve sellem'e. O vaxt ki Xadice öldürür. Müminlerin anası Xadice radiyallahu anh'a öldü. Ve Ebu Talib öldü. Resul sallallahu aleyhi ve sellem şiddetlendi təzik. Ve bizim Peygamber sallallahu aleyhi ve sellem'e təzik hem uzaklardan idi, uzak adamlardan. Yakın adamlardan yok. Hemsinin yakın adamlarından. Ona göre bu sure, 2 sure nazil oldu. Hud suresiyle Yusuf suresi. Bir təsəlli kimi, ki Peygamber sallallahu aleyhi ve sellem təsəlli olsun ki, bak senden qabaqçılar da böyle bir çətinliğe düşmüşler, səbir et. Ve Allah subhanahu teala bizi yaxşını eşidib, o eşitdiyi yaxşıların yaxşısına tabi edənlərdən etsin. Allah subhanahu teala millətinizə hidayət etsin. Allah subhanahu teala o yerlerdeki Müslümanlar eziyet çekir. Allah subhanahu teala kömək eylesin ya Rabbi. Allah subhanahu teala o kardeşler ki cümleyi yerler. Allah subhanahu teala hatadan, baladan korusun. Ve kimin hastası var Allah subhanahu teala şifa versin. Ve akulu hâzâ ve estağfirullâhe li ve lekum ve lisâ ibil muslimin min kulli zâmi estağfiruhu. İnnehu huve gafurur rahîm.